sızla yada düşəndə ürəyimin telləri, o mehriban, o əziz tələbəlik illəri. Qəlbi varlı tələbə, özü yoxsul tələbə, cibləri boş tələbə, qayğısı bol tələbə. Sənin əziz qədrini, sənin əziz qədrini çox vaxt qara çörək yavan yiyənlər bilər. İşte palto yerine pencek yiyenler bilər. Sevdiğinin yanına bazen pulsuz gedenler, kaygısız çağlarında, sade otağlarında oturup gelecekten şirin söhbet edenler, biraz adi dolanan, biraz sade dolanan, fakat sonsuz eşkle bu hayata inanan, üreyşen talebe, çetinde de, darda da, deyen, gülen talebe. Sızlar ya da...